Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, bizim olan taç. Karabağ bizimdi, bizim olacak. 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 Çalmayın.
ölməz! Şəhidlər ölməz, vətən bölünməz! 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 Qarabağ bizimdir, bizim olacaq. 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 Qarabağ. Bir dənə 50 tutun elə. Şəhidlər ölməz, vətən bölünməz. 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 Qarabağ bizimdir, bizim olacaq. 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 Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz.
Hamuda fahiş olur. İmkan yaradı. İmkan yaradı şehidimiz geldi. Qarabağ bizimdir, bizim olacaq. Qardaşlar, dağılışmaq lazımdır. Gedib, komendant saatindən sonra gələk. Danışalımız belə olur. Hörmətli polislərimiz buna görə bizə icazə verdilər. Qarşılarda o indi dağılışa saatindən gələk. Kardeşler, söz danışmıştı. Şehidi karşıladık, hamı dağılışsın evine. Komendant saatinde saat 6 tamamlar hamı gelebilir. Ha,
çeliriz, məbaşlar, dağılış ağıtlarımızə, nurullarımızə geçsin, sabah da şərait yaratsınlar. Yallah, yallah, sağ olsun.